Festival gözəl, dəyərli musiqi nömrələri dinləyirik canlı olaraq Təşkilat Nəsirovun sayəsində, onun dəyərli ansamblının sayəsində və hal-hazırda həm söhbətimiz filologiya üzrə fəlsəfə doktoru Azərbaycan Yazıçılar Birliyinin Qarabağ bölməsinin sədri Ənvər Əhməddir. Qarabağ dedik, Qarabağ Yazıçılar Birliyinin sədri olaraq gəlin deyirəm, elə həm də bundan başlayaq. Qarabağ ədəbi mühitini yadımıza salaq. Qarabağ ədəbi mühiti doğrudan da bütövlükdə Azərbaycan ədəbi mühitinə, Azərbaycan ədəbiyyatına, incəsənətinə nə qədər ziyalıları ilə töhfələr vermişdi. Əgər ümumiyyətlə dövrləri bölsək, zamanları bölsək, yəni bir balaca müqayisələr aparsaq, yəni o illərlə bu illər arasında, o dövrlə bu dövr arasında nə kimi ümumiyyətlə dəyişikliklər var? Yəni müstəqillik dövründən sonra yaranmış ədəbiyyat hansı forması ilə fərqləndi, hansı yönü ilə fərqləndi Ənvər müəllim? Səyyarə xanım, Qarabağ ədəbi mühiti. Bəli. Qarabağın yəni hal-hazırda siz bu ədəbi mühitin başındasınız, bəli, başında duran bir şəxs olaraq soruşuram. Qarabağ ədəbi mühiti. Qarabağ ədəbiyyatının tarixi Qarabağın öz tarixindən çox-çox qədimdir. Qarabağ bu adı alandan sonrasına, belə bir məmləkət kimi formalaşandan sonra, bəli, Qarabağda hədsiz dərəcədə böyük sənətkarlar yetişir. İstər musiqi sahəsində, istər poeziya sahəsində. Və təbiidir ki, bu əsir-əsir zaman-zaman kök ata-ata gəlib. Müasir yazıçılarımız, şairlərimiz, biz o klassiklərdən öyrənmişik, nə öyrənmişiksə. Qarabağ xanlığımızın paytaxtı olanda orada iki böyük məclis vardı, onu siz yaxşı bilirsiniz. Məclisi Üns, Məclisi Fəramuşan. Məclis-i Üns'ün rəhbəri, yaradıcısı bizim nənəmiz Natəvan xanımıdır. Fəramuşan məclisinin yaradıcısı bir Möhsün Nəvabıdır. Bu məclislərin ikisində də həddindən artıq böyük istedadlar yetişib. Onların bizdən fərqi ondaydı ki, onlar mükəmməl klassik ədəbiyyatı bilirdilər. Ərəb dilini bilirdilər, fars dilini bilirdilər, hətta bəziləri, yox, bir çoxu rus dilini bilirdi. Və onlar ədəbi qaynaqlardan elə öyrənirdilər ki, bunların tayı barabarı yoxudur. Məsələn, adicə bir ləmbərəndi şairimiz olub orada, məclisdə az-az iştirak edim. Deyir ki, sən gül ilə gül gözəlim gülşən içində, bülbüllər ilə mən də qalığım şeyvən içində. Görün, nə qədər gözəl dili var. O nümunələrdən xatırladıqlarınız varsa daha çox eşidəyəm, Ənvər müəllim. Bunların dili o qədər sadə, o qədər nümunəvi, o qədər alidir ki, adam onları oxumaqla doymaq bilmir. Və biz müasir yazanlar onların hələ səviyyəsində deyilik. Sovet dövründə bizi əl-ayağımızı kəsdilər, bizi ütdülər. Mütləq bir istiqamət vardır. Gərək yazışı nəyi yazır yazsın, o cəmiyyətə söykənməli idi. İndi Allah şükür, əlimiz qolumuz açılıb, nə deyirsən yaz. Mətbuat çox, nəşriyyatlar çox və qalır indi burada kişiliyin çatırsa sözdir. Bu millət haqqında, bu vətən haqqında sözdir. Görəsən nə deyirsən. Və indi o ədəbi məktəbin üstündə böyük indi yazıçılarımız yetişir. Tutalım Qarabağdan, mən çoxunun adını çəkə bilərəm. Ən yaxşı mənim xoşum gələn dramaturgumuz var, Əl-Əmirli. Aqil Abbas, Dolu romanının, kino filmin, məsələn, yaradıcısı və yaxud da Mustafa Çəmənli, Rəşad Məcid, ölənlərdən Əhməd Elbrusudur, indi Vaqif Bəhmənli, Çingiz Əloğlu, Adil Cəmil, bunların sayı bərabəri yoxdur. Bəli, bəli. Və tadım Arazla Kürdən tutmuş, tadım bizim müqəddəs Salvartı yaylağına qədər olan bu arada olan Kəlbəcərdir, Laçındır. Elə şairlərimiz var ki, onları təhlil eləyəndə, məsələn, bizim bir yaxşı şairimiz vardı, Allah rəhmət elə Hüseyin Kürdoğlu. Mən onu təzdən oxuyuram, nə qədər onda belə böyük bir dəfinə var. İndi isə xeyli şeirlərinə də Hüseyin Kürdoğlu mahnılar bəstələnib. Çox gözəl də mahnı müəllifi, mahnılar bəstələnibdir. Və təbiidir ki, indi şükürlər olsun ki, bizim tutalım Füzuli bölgəsindən Yevlağa qədər, Ağcabəddən Laçına qədər bu ərəfədə, yəni arada
Çok güzel şairlerimiz yetişir. Bak Sücayet'ten okudu. Şimdi orada Sücayet vardı, Behmen Vatanoğlu vardı. Bak bunların her biri o kökün üstünde rişelenip boyatmışlar. Ve ben memnuniyetle... Buradan da yaracılık kadar elə bilirəm hayatı məzmunlandıran ikinci bir vasitə yoxdur. Yoxdur. Mesela şairlerin yaracılığında iki qütbü var. Aha. Bir məhəbbətdir, bir de dünyəvilikdir. Ölüm, sevmek. Mesela böyle bir şiir var, o klasik şairlerde böyle bir şiir var. Deyir ki, düşünsən bu hayatı, ey insan, ölüm sevilməsəydi kim verirdi ona can? Təbiyyat laləni gözəl yaradı. Heyf ki onun da qəlbi qaradır. Fikir ver, o qədər gözəlliyin içində bir qaralıq da var. Məsələn, biz şairlərin bir səhvi var. Bunu mən öz subyektli fikrimdir. Biz elə alidə oluruq gözəlliyə. Çiçəkdən, güldən, nə bilim bir xanımdan, bir filan kəsdən yazır. Amma bu gözəlliyin içində bir çirkinlik də var. Çirkinlik olmasa gözəlliyi biz hardan vəsf eləyə bilərik? Məsələn, bayaq siz vurguladınız ana və vətən mövzusu. Bunlar heç biri bir-birindən ayrı deyil. Ayrı deyil. Məsələn, mən ana mövzusunda nə qədər şeir yazsam bu yaşda ağlınıza gəlməz. Çünki mən təkcə öz anamı yox, mən bütün anaların qarşısında dizin-dizin sürünməyə hazıram. Çünki o mənim vətənimin anasıdır. O mənim xalqımın anasıdır. Mən bir dəfə bir ifadə işlətdim. Bəzi yoldaşlar deyir ki, sən bunu deyir, türklər demişsin, çox kötü dedin. Nədir bu? Şu haqqında Xari Bülbül poemasının sonuncu bəndidir, orada var. Deyirəm, əlacım olsaydı əlimdə mənim, düşmənin başını kəsib keçərdim. Şuşanın bir qara daşının üstə dünyanın başını kəsib keçərdim. Bəli, keçərəm. Niyə? Çünki adamda mənim millətimin başı kəsilir. Mən bütün şeirlərimin çoxunu gənc vaxtında kötələtin üstündə yazmışam. Buğanlı kəndində, Şəllidə. Çünki orada mənim xalamgil yaşayırdı. Gedirdim, orada mən açılırdım. Bakıda yaza bilmirdim, qaçırdım. O kirsin zirvəsinə boylanırdım. Yəni, təbiət özü orada bizə şeir yazdırırdı. İndi nə eybi var ki, o müqəddəs analarımızın da çoxu yoxdur. Ümumiyyətlə, belə bir fikir var. Ənvər müəllim, üzr istəyirəm, müdaxilə edəcəm. İnsanın, təşkilat və siz də qoşulun söhbətə, doğulduğu yerə bənzərliyi var. Ha, məsələn, qoy deyim də, belə bir şeir var. Keşmə şairindən, müğannisindən, könlümü o yerə bağlar deyərlər. Döysən Qarabağda bir uşağı, sən müğamat üstündə ağlar deyərlər. Təbiyyətin, Qarabağın təbiyyəti nədirsə, insanları da odur. Mən bunu bir dəfə də demişəm, səhv etmirəmsə, mən Zərdabdan keçirəm, mənim millətim bağışlasın, hər yeri mənim üçün doğmadır. Lax, o şoranlığım da mən müqəddəs sayıram, amma quşun da yuvası özünə doğmadır. Hər birimiz Qarabağın bir zərrəsiyik, birimiz daşına bənziyirik, birimiz torpağına bənziyirik, birimiz onun suyuna bənziyirik. Oxuyuruq, zümzüm eləyə, birimiz onun dərəsinə bənziyik, birimiz düzünə bənziyik. Yəni təbiətin insan əkizdir. Qarabağda çirkin adam yoxdur. Amma belə yerimiz var ki, onlarla 100 adam oradan gətir, 100-ün də Qarabağdan gətirəndə bizimkilərdə şəxsiyyət, bütün türk dünyasında da belədir bu, qəbul olunmuş məsələdir. Gözəllik, səs gözəlliyi, söz gözəlliyi, nazəninlik, incəlik, doğmalıq, nə bilim, məhəbbət. Orası elədir, ümumiyyətlə, gəl, belə deyək, Azərbaycanımızın hər yeri doğrudan da gözəldir, ecazkardır, sünkərdir. Amma Qarabağ, ümumiyyətlə, bizim bugün yaralı yerimizdir deyə, belə deyək, müqayisəni belə aparsaq, ana xəstə olan övladına daha çox yanır. Ona görə biz daha çox bugün Qarabağ deyə onu sinəmizə sıxırıq. Biz hələ o torpağımızın ədəbiyyatını yarada bilməmişik. Töpət ondan gedir, bəli. Kim nə deyir desin? Biz öz gözəlliyimizi poeziya dili ilə verə bilməmişik. Yalanla at oynadırıq. Biz bu qəddəsliyimizi bu qəddəs kimi verə bilməmişik. Məsələn, bayaq dedim, bizim gözlə... Yəni, demək istəyirsiniz ki, o dəyərlərin tam izahı mümkünsüzdür. Tam izahı heç vaxt mümkün deyil. Bu, içi dolu, brilliantla dolu bir sandıqdır. O sandığı aşmayana qədər, sən bilməzsən onun içində ləl var, cəvahil var. Məsələn, farslarda belə bir şey var. Deyir ki,
danışmayan ağız divar çatlağı kimi bir şeydi. Kapıdan gelen her hansı bir adam kapı bağlı olsa ne bilər ki içeride neçə insan var veya da bir sandığın açarını açmayana kadar bilmezsen ki onun içinde ləl var, cövhər var ya başka bir kıymetli şeyler var. Biz hele bu edebiyatın min ildi yazırıq. Hele o deyilən həqiqəti tapa bilməmişik. O haradasa bir mələkdir o mövzu. Aydındır. Yaxınlaşırıq onu qənədindən tutanda görürük ki əlimizdə tükü qalıb. Ümumiyyətlə, bugün deyirlər ki, ədəbi yaddaş ehtibarsızdır. Çoxları bu qənaətdədir. Yox, var mı reaksiyanız? Yox, yox. Məsələn, yaddaş, ədəbi yaddaş əsas doğma bir sənətdir, doğmalıqdır. Məsələn, Füzulinin nə sənətdir? Bəlkə ehtibarsız yanaşanlar daha çoxdur yox, bu qənaəti var. Yox, ehtibarsız yanaşanlar ona görə yanaşırlar ki. Məsələn, Füzulini bilməyən adam ona ehtibarsız yanaşacaq. Amma Füzuli sənətin dili ilə Pembeyi dağcının işlerini handır bedenim, diri oldukça libasım budur ölsem kefenim. Canı canan dilemiş vermemey olmaz ey dil, ne niza eyleyelim o ne senindir ne benim. Daşdeler ahim ohu şehdilebin şövgünden, ne ola zembur evine benziye beytül hezenim. Tövgüzenci iricinin daireyi dövlettir. Nereva ki beni ondan çıkara zeftenim. Şiir versen hele bunun arkasında demirəm. Bunu açanda bak böyle bir kitaptı. Hud müəllim qoydum Allah ona rahmet eylesin. O bizim xalqımızın çok büyük oğluydu. Deyirdi ki mənə, gelin deyək ki daşın dili yoxdur nədir? Ağacın dili yoxdur nədir? Torpağın dili yoxdur nədir? Təbiətin danışan təbiyyat... dili var. Əbəs yerdə amma lakin bəli. Deyək ki boynumuza biz o dili bilmirik. Bak o tarın özüne məxsus bir dili var. O bu saat menden belki de canlıdır. Bak bu stekanı görürsünüz. Bu da bu saat canlıdır. Birbirinden qohumluq əlaqəsi var. Ağaçlarda o gösterirdi mənə. Elə bir doğmalıq var ki. O insanda yoxdur. Daş altıda o bir ağaç gösterdi mənə. Biz Kirsin zirvəsinə çıkmıştık. Bu hadisələrdən 5-10 gün qabaq. Qaydanda gördüm ki, bunu gözleri dolu. Dedim ki, Xudu müəllim, xeyirdir mi? Siz axı dayanaqlı bir kişisiniz. Əlin tutdu, ağdama tərəf, duman da gəlir, şəkilir. Dedi, Allaha iravadır ki, bu torpaqlar bizim əlimizdən geçsin. 6 ay qabağın söhbətidir. Deyəndə mən dedim, Xudu müəllim, nədənsiz, ümit yerimiz sizsiz, sən bizə öyrətməlisən ki, belə dedi ki, ürəyimə damıb. 6-7 aydan sonra məsələ baş verdi. Və gəldik görürük ki, bir dəqiqə, bir ağaçlı nəhəng təşkilat. O, iri bir ağaçlı, bir tərəfi ölüb, bir tərəfi yaşayır. Gördük onun dibində, bu qışdakı biz qarı ağaçların dibinə topluyuruq, elə bir əlindən 2-3 kamaz təsəvvürə, torpağı, daşı, qayanı yığmışsan bu ağacın kötüyünə. Dedim, Akud müəllim, bu nədir? Dedi, bu ağac ölür. Bunun xərçəng xəstəliyi var. Bu daşı kəsəyi özü öz kökü ilə dibinə yığıb ki, onun xəstəliyindən qardaşı ağaca, atası ağaca, anası ağaca, qohum ağaca keçməsin. İnsanda belə bir xüsusiyyət yoxdur. Aydındır, bilmirəm, siz rənglər dediniz. Təşkilat bəy, hansı rəngi görək indi sizdən? Thank you.